Salam, kanalıma hoş gelmişsiniz. Bugün sizlere çok farklı bir Napolyon resepti paylaşacağım. Çok asan hazırlanan ama lezzetiyle diğer Napolyon reseptlerinden belki de üstün olan bir Napolyon reseptidir. Geçey hazırlama kaydasına. Burada 750 gram undu ve 600 gram kere yağıdır. Siz margarin de götürebilirsiniz. Yağ buzluqdan çıkmış olmalıdır. Çok bərk olmalıdır. İlk önce ben böyle sürgeçle onu xırdalamağa çalışıram yağı. Ama yağ çoxdur. Ve bilirsiniz ki böyle biraz adam yorulur. Ona göre size daha asan bir üsul göstereceğim. Eğer sizde böyle bir blender varsa, yağı onun içinde bak böyle xırdalayıp sonra unla umaç haline getirebilirsiniz. Çok asan başa gelen bir üsuldu. 5 dakika ərzində siz xəmirinizi bak böyle umaç haline getirebileceksiniz. Bu üsuldan mən şeker xəmirini hazırlayanda da istifadə edirəm. Kanalda var. Eğer maraqlı gelse, keçid alıb ona da baxa bilərsiniz. Yağın miqdarı çox olduğuna görə, yani elle bunu hazırlamaq biraz güc tələb edir. Ona görə çox asan, bax belə hazırlamaq olur. Çox əzmək lazım deyil yağı ve çalışın ki yağ elinizin istisindən erimesin. Çünkü Napolyon xəmirinin əsas şərtlərindən biri tərkibindəki yağın hissəciklərlə qalmağıdır. Burada qabda deməli mən çox soyuq 200 ml su götürmüşəm ve ora çay qaşığı duz əlavə edirəm. 2 yumurta əlavə edirəm. Onu da bildirim ki, suyu dondurucuda 10-15 dakika saxlayın. Qabdan da hiss edirsiniz ki, dondurucudan çıxıb yani bu su. Su çox soyuq olmalıdır. Ve karıştırın bu məhlulu. Bir çırpıcı vasitəsilə belə yaxşı-yaxşı karıştırmaq lazımdır. Həm duz, həm yumurtalar suda yaxşı-yaxşı həll olsun. Ve bu karışıma bir kaşık yarım, yani xörək kaşığı 9%'li sirke əlavə elədim mən. Eğer sizde 9%'li sirke yoxdursa, onu adi üzüm yaxud alma sirkesiyle de əvəz eləyə bilərsiniz. Bu karışımı umacın üstüne əlavə eləyirik. Ve onu da bildirim ki, bu xəmiri yoğurmaq olmaz. Sadece su ile umac tam birbirine birleşene kadar sanki katlayırıq kimi bir hareketlerle bu xəmiri toparlamağa çalışırıq. Katlaya katlaya sanki biz o Napolyon xəmirinin katlarını düzeltmiş oluruq. Yani bu bir növ onun imitasiyasıdır. Bilirsiniz ki, əsil Napolyon xəmirində xəmir yayılır və sonra qatlanır. Biz bunu bax belə əlimiz vasitəsilə görürsüz. Sanki qatları belə üst-üstə yığırıq və Napolyon xəmirinin qatlarını əllə deməli hazırlamış oluruq. Su ilə umac tam bir-birinə qarışıb tam bir kütlə halına gələndə artıq qarışdırmağı dayandırmaq lazımdır. Çalışın ki, quru un hissəcikləri qalmasın. Bax, belə görürsüz bir şar formasına gəldi artıq. Xəmir
və mən qarışdırmağı dayandırıram. Çox asan başa gələn bir xəmirdir bu, Napoleon xəmiri. Görürsüz, hətta qatlar belə bilinir xəmirin içində. Deməli, bu xəmiri mən indi hissələrə ayırıb, paketə yığıb, soyuducuya qoyacağım. Ən yaxşısı 12 saat qalmağıdır bu xəmirin. Ona görə siz gecədən hazırlayıb, səhər hazırlaya bilərsiniz, pişirə bilərsiniz. Deməli, bu qatları, xəmiri. Yaxud da ki, əgər vaxtınız azdırsa, yarım saat yaxud bir saat dərin dondurucuda saxlayıb, sonra bu xəmiri hazırlaya bilərsiniz. Görürsünüz, qatlar necə bilinir. Yəni, bu xəmirin özəlliyi budur. Biz əlimizdə bu qatları hazırlamış oluruq. Və un səpdiyim taxtanın üzərində qatın birini açıram. Çox qalın yaymayın bu xəmiri. O zaman qatlar yaxşı bişməyəcək və xəmiriniz rezin kimi alınacaq. Bacardığınız qədər nazik yayın. Mən listin İçində pişirdiyim üçün, yəni soba listinin onun razmerinə uyğun açıram deməli bu xəmiri. Siz əgər mənim kanalımı izləyirsiniz və hələ də abunə deyilsinizsə, kanala abunə olmağı, şərh yazmağı və bəyən düyməsini basmağı unutmayın. Bununla siz kanala çox böyük dəstək vermiş olursunuz. Taxta vasitəsilə yaydığım xəmiri listin üzərinə yerləşdirirəm. Listi daha asan çıxartmaq üçün mən gördüyünüz kimi yağlı kağız sərmişəm və xəmiri onun üzərinə yerləşdirirəm. Əlinizlə də belə rahat yayıb, listin tam formasında xəmiri aça bilərsiniz. Çox rahat açıla bilən bir xəmirdir. Və artıq hissələrini bıçaq vasitəsilə kəsib çıxardım. Çox asan başa gələn xəmirlə siz deməli 2 saat ərzində çox böyük bir Napoleon tortunu hazırlaya bilərsiniz. Həm xəmirin özü çox asan hazırlanır, bişmə sürəsi də çox azdır və çox asan yayılır. Ona görə bu xəmirdən Napoleon tortunu hazırlamaq hamıya tövsiyə edirəm. Əgər sizin əsl Napoleon xəmirini hazırlamağa vaxtınız yoxdursa, bu üsulla çox asanlıqla, çox ləzzətli bir Napoleon tortunu hazırlaya bilərsiniz. Birinci listi sobaya göndərdim pişməyə və ikinci hissə xəmiri yayıram. Eyni zamanda siz iki xəmiri, deməli, sobada pişirə bilərsiniz. Ona görə listlər çox asan hazırlanır və pişir. Bir məqamı da diqqətinizə çatdırım. Yəni, siz üzəri qızarandan sonra onun mütləq alt hissəsini də yoxlayın.
Görürsüz, iki listi bir anda mən sobaya qoymuşam. Yerlerini dəyişib, yani alt üst, hər iki tərəfinin tam qızarmağını yoxlayın ki, həm üzeri yaxşı qızarsın, həm də alt hissəsi. Görürsüz, artıq pişib. Və belə gözəl bizim xəmirimiz alınıb. Çox qızartmağa da ehtiyac yoxdur. Üzəri belə qızardı, altı qızardısa kifayət eləyir. Listlər pişdikdən sonra soymağa qoyun və soyduqdan sonra onları düzləşdirmək lazımdır. Artıq olan hissələri bıçaq vasitəsilə asanlıqla kəsib çıxarda bilərsiniz. Bunu əlinizlə də elə bilərsiniz, yəni ehtiyatla qıraqlarını qıraraq listləri bir-birinə formaca uyğunlaşdıra bilərsiniz. Görürsüz, çox asanlıqla kəsilir. Tam ideal düzləşdirməyə ehtiyac yoxdur. Çünki aralarını biz ovuntu ilə də düzləşdirə bilərik. Üzərinə bu xəmirin ovuntusu səpildiyi üçün asanlıqla krem və ovuntu ilə bu tortu tam ideal formada düzləşdirə bilərik. Mən hər videomda bunu qeyd edirəm. Bəlkə də artıq bezmisiniz bu sözləri eşitməkdən. Amma yenə təkrar edirəm. Ev tortu hazırladığınız zaman tam ideal formaya, nəticəyə can atmayın. Ev tortudur, özləriniz, əzizləriniz üçündür. Sadəcə gözəl görünüşü və dadı olsun, məncə bu yetərlidir. Xəmir bişənə qədər mən kremi də hazırladım. Bu bişmiş kremdir. Tam hazırlama qaydasını çəkmədim. Əgər bu kremin tam hazırlama qaydasını görmək, bilmək istəyirsinizsə, şərhlərdə yazın, mən ayrı bir video mütləq sizlər üçün çəkərəm. Bişmiş krem bir balaca soyduqdan sonra 1-2 saniyə dəqiqə mən onun içərisinə qatlaşdırılmış süd əlavə eləyirəm. İnanın ki, çox ləzzətli bir krem alınır. Və o məqamı da diqqətinizə çatdırım ki, bu cür krem, mən sonda tam deyəcəm nələr əlavə eləyirəm, mən görməmişəm internetdə. Ümumiyyətlə, mən krem hazırlayanda şablonlardan həmişə kənara çıxıram. Öz fantaziyama uyğun kremlər hazırlayıram və çox ləzzətli kremlər alınır. Qatlaşdırılmış südü əlavə elədikdən sonra yaxşı-yaxşı qarışdırırıq və onu da deyim ki, krem hələ də istidi, hətta qaynardı biraz. Haradasa bir 60-70 dərəcə istiliyi var bu kremin. Parıltısına da diqqət edin, görürsüz necə parıltılı bir krem alınıb. Onu da bildirim ki, hələ
Onun içərisinə mən kərə yağı əlavə eləməmişəm, amma görürsüz necə gözəl görünüşlü bir krem alınır. Bu kremi mütləq və mütləq hazırlamağınızı tövsiyə eləyirəm və yenə bildirirəm, əgər hazırlama qaydasını istəyirsinizsə, o zaman mütləq şərhlərdə bildirin. Qarşımın üzərinə 100 qram kərə yağı əlavə eləyirəm. Çalışın ki, keyfiyyətli kərə yağı olsun. Bu da kremin dadına və keyfiyyətinə təsir eləyir. Onu da bildirim ki, kərə yağını çox qaynar kremə əlavə eləməyin. Bu zaman siz ərinmiş yağ əldə eləmiş olacaqsınız. Bizə isə sadəcə yağın kremin içində həll olmağı lazımdır. Ərinmiş yağ əldə eləmək yox. Ona görə kremin ideal dərəcəsi 60 dərəcə olmalıdır istiliyi yani. Krem içində deməli yağın tam həll olmağını gözləyirik. Tam qarışmalıdır. Və bunun içərisinə mən bir paçka şəkərli vanil əlavə eləyirəm. Onu da bildirim ki, bişən zamanda pişmiş kremi hazırladığım zaman şəkərli vanil əlavə eləmişəm. Tam qarışdıqdan sonra bu məhlul deməli ayrı bir qaba boşaldıb soyumağını gözləyəcəm. Otaq temperaturuna qədər soyumalıdır. Uyğun bir qaba əlavə eləyin ki, daha tez soyusun. Üzərini bir balaca düzləşdirib, streç vasitəsi ilə tam kontakt üzərini bağlamaq lazımdır. Hava keçməyəcək dərəcədə. Bu zaman qaymağınızın üzü kreminizin, yəni qaymaq bağlamayacaq. Belə streçləyib bir kənara qoyun. Otaq temperaturuna qədər krem soyusun. Mən belə bir padnos götürdüm və onun içərisində hazırlayacağım. Tam razmerinə uyğundur. Korcuların kremə daha əlavələr də eləmişəm. Yəni krem içində başqa əlavələri də var. Yenə söyləyirəm, əgər tam hazırlama qaydasını istəyirsinizsə, mütləq şərhlərdə bildirin. Çünki çox ləzzətli bir kremdir. Korjun hər tərəfinə yayılacaq bir şəkildə kremi deməli sürtün. Həddindən artıq çox krem lazım deyil. O zaman korjlarınız palçıq kimi alınacaq.
Ve ikinci listi koyuram. Kozları çalışın. Yüngül şəkildə belə üzərindən basın ki ikinci kozla bir-birinə birləşsinlər. Çünki bu zaman kozların təmasda olmağı kremin daha yaxşı hopmasına səbəb olacaq və kozlarınız çox ləzzətli alınacaq. Onu da bildirim ki, bu xəmirdən məndə 5 ədəd iri belə korj alınıb, bir korju isə mən üzərinin ovuntusu üçün saxlamışam. Görürsünüz, bir balaca belə xəfifcə üzərinə basın və kremliyin. Görürsünüz, mən çox az miqdarda kremliyirəm. Yəni, krem biskvit kojda olduğu kimi kremi qalın sürtmək olmaz bu xəmirdə. Yəni, bu tortda daha doğrusu. Yenə söylüyorum, o zaman palçıq kimi krem alınar, daha doğrusu kojlarınız alınar. Siz eğer sadece kuşun ve kere yağı ile krem hazırlasanız, o kremi biraz kalın sürtebilirsiniz. Çünkü o krem çok tez bərkiyir soyducuda ve bu kojları o kadar da ıslatmır. Ama bizimki pişmiş krem olduğuna göre terkibinde kaymak da var, kere yağı da var. Ona göre çok nazik katla bu kremi yaymak lazımdır. Qıraq hissələrini yaxşı kremliyin. Çünki qıraq hissələri həmişə biraz bərk qalır. Ona görə korjların uç hissələrini yaxşı-yaxşı kremləmək lazımdır. Mən bu tortun kəsilməyini sizə çəkməmişəm. Çünki bu tortu oğlumun ad gününə hazırlayırdım. Və ad günündə kəsilən zaman o çəkilişi etmək yadımızdan çıxıb. Amma inanın ki, çox ləzzətli idi. Çox bəyəndilər bu tortu. Ona görə sizə hazırlamağınızı tövsiyə edirəm. Və gördüyünüz kimi mən korjun birini belə ovuntu halına gətirmişəm. Və üzərini bu ovuntu ilə bəzəyəcəm. Əgər sizdə evdə malina yaxud klubnika varsa, aralarını onunla da bəzəyə bilərsiniz. Çox ləzzətli alınır. Hətta vişnə ilə də bəzəmək olar. Mən həmişə söylədiyim kimi, hər bir qadın evində hansısa bir özəl reseptlər, özəl öz fantaziyasına uyğun reseptlər hazırlamalıdır. Sizdə adi bir tortu çox özəl bir reseptə çevirə bilərsiniz. Yəni, istədiyiniz əlavələri eləməklə. Mən bu dəfə çox sadə bir Napoleon tortu hazırladım.
Xəstəlikdən sonra səsimi heç cür düzəldə bilmirəm. Ona görə üzr istəyirəm sizdən səsim üçün. Və biraz danışdıqca da çox səsim lap qısıqlaşır. Ona görə problem yaradır mənə. Ümid edirəm ki, çox ciddi yanaşmarsınız bu məsələyə. Qıraqlarını da belə qırıntılarla deməli örtürəm. Görürsüz, tam düzləşir. Ona görə əvvəldə də söylədiyim kimi ideal formada qıraqlarını düzləşdirməyə ehtiyac yoxdur. Bu ovuntular vasitəsilə tam ideal formada bir tort əldə eləmək olar. Mütləq və mütləq bu tortu hazırlayın. Əgər hazırlamış olsanız, bəyənsəz, mütləq şərhlərdə yazın. Sizin şərhlərinizi oxumaq hər dəfə mənə çox böyük zövq verir. Sevə-sevə oxuyuram və cavab verirəm. İzləyin. Əgər bu videonu bəyənsəz, öz dostlarınızla, qohumlarınızla deməli bölüşməyi unutmayın. Və ən əsas bəyən düyməsini basmağı unutmayın. Kanalın genişlənməyi üçün kanala dəstək olmağınız mənə çox vacibdir. Onda mən də həvəslənirəm, həvəsdən düşmürəm və bütün bildiyim sirləri sizlərlə bölüşməyə çalışıram. Çünki kanalın hər bir izləyicisi mənim üçün dəyərlidir. Baxın, necə gözəl, böyük bir Napoleon tortu əldə elədik. Çox az miqdar bir ərzaqla. Siz də hazırlayın. Hazırlayan hər kəsə öncədən nuş olsun deyirəm.